Axşamınız xeyir. May ayının 25-ni olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz olacağı, lakin gündüz saatlarında bəzi rayonlarda yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimal var. Bəzi yerlərdə duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında gündüz arabir yağış yağacağı gözlənilir. Gecə 11-16 dərəcə isti, gündüz müsbət 27-32 dərəcə olacaq. Şərqi Zəngəzurda gün ərzində yağıntılı hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 7-12 dərəcə isti, gündüz müsbət 12-17 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Gədəbəydə havanın gündüz yağmurlu keçəcəyi bildirilir. Hərarət gecə 8-13 dərəcə isti, gündüz müsbət 12-17 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə gündüz saatlarında bəzi yerlərdə yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Sinoptiklər gecə 15-20 dərəcə, gündüz 28-33 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında gündüz bəzi yerlərdə arabir yağış yağacağı bildirilir. Gecə 15-20 dərəcə, gündüz 27-32 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə isti, gündüz müsbət 15-20 dərəcə olacaq. Mərkəz aranda gündüz arabir yağış yağacağı gözlənilir. Termometrlər gecə 17-22 dərəcə isti, gündüz müsbət 30-35 dərəcəni göstərəcək. Cənub bölgəsində gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı bildirilir. Hər ərazidə gecə 16-20 dərəcə isti, gündüz müsbət 28-33 dərəcə, dağlarda gecə 17-20 dərəcə, gündüz 23-28 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın yağmursuz keçəcəyi gözlənilir. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-22 dərəcə isti, gündüz 25-30 dərəcə olacaq. Gəncə şəhərində gündüz saatlarında yağış yağacağı gözlənilir. Gecə 19, gündüz 31 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda geyinmə görə Gəncə şəhəri Nizami küçəsi 23-də yerləşən Bipaus mağazasına öz təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın.